Salam dostlar, bugün İngiltərədə birinci həftə sonumdur və birinci səfərimdir. Bugün sizinlə maraqlı videoları paylaşacağım. İlk videom Londona getmək barədə səfərimizin başlaması olacaq. İndi hal-hazırda mən İngiltərənin Coventry şəhərinin yaxınlığında Westwood Way, Westwood Business Park adlandırılan bir ərazidəyəm. Arxamda gördüyünüz kimi plakatda da qeyd olunub, The National Mathematics and Science College. İnternetdə yazsanız buranın hara olduğunu görəcəksiniz. Başlayaq səyahətimizə. İndi sizə hər şeyi göstərəcəm. Biz nəzərdə tutmuşuq ki, Uber ilə hərəkət eləyək. Bir neçə azərbaycanlı dostumla avtobus stansiyasına qədər gedəcək Coventry-də. Orada isə onlar Liverpool və Manchester istiqamətində, mən isə London istiqamətində hərəkət edəcəm. Hələlik davam eləyirik. İndi hal-hazırda bir Uber taksisində avtobus stansiyasına doğru hərəkət edirik Coventry şəhərinin. Gördüyünüz kimi burada maşınların rolları sağ tərəfdə yerləşir. Yəni biraz çətindir. Elvin sürücüyə bir sual ver, görək danışsın, görsünlər izləyicilər. Tam izləyicilər. İzləyicilərə yox, sürücüyə. Yeah, from I'm from Africa. From Africa, which country? Zanzibar. Deməli, bura avtobus stansiyasının yaxınlığıdır. Bu gördüyünüz Sainsbury's, məlumat üçün deyirəm, bir marketlər şəbəkəsidir, marketdir. Demək olar ki, İngiltərənin ən ucuz və keyfiyyətli mallarını satan marketlərdən biridir. Gəlib eləsəz, buradan aldır edə bilərsiniz. Bura isə adını görürsünüz. Pulmido Bus Station. Bura avtobus stansiyasıdır. Biz buradan gedəcəyik. Hər şeyi istəyirəm siz də görəsiniz ki, maraqlı olsun və gələndə çətinlik çəkməyəsiniz buralarda. Özüm necə yaşayıramsa elə çəkəcəm. Tam təbii şəkildə. Mən də sizin kimi birinci dəfədir görürəm buraları. Və nə görürəmsə onu da sizə göstərəcəm. Səhvi ilə, düz ilə çalışacağım ki, Londona gedim çatdım. Artıq biletlərimi Trainline deyilən bir application-ın köməyi ilə internetdən almışam. Burada indi saat 07:56-dır səhər vaxtı. İndi bu lövhələrdən mən bilet aldığım avtobusu tapmağa çalışıram. Tapdım, sizə də göstərim. 460 nömrəli avtobusdur. London Victoria gedir. Gördüyünüz kimi Victoria və 8:50-də avtobus hərəkət edəcək. Stand-i görmək istəyirəm ki, stansiyanın o hissəsində hərəkət edəyim. ABD yazılmışdır səhvləndirəmsə. İndi həmin stand-i tapaq. Stand-lər burada qeyd olunur. Bir də qeyd edəyim, hər şeyi mən də sizinlə bir yerdə təcrübə edirəm. Görürsünüz, stand A to P. İstiqamət verir ki, düz getmək lazımdır. İndi mən bu istiqamət hərəkət edəcəm. Burada da dilənçilər var. Baxın, bu qabaqda gedən dilənçidir. Biraz əvvəl mənə yaxınlaşmışdı. İndi də digər şəxslərə yaxınlaşır, pul istəyir. Aha. Davam eləyirik. Yenə burada plakatda qeyd olunub. Düz getməliyəm. İngiltərədə nəqliyyat, hərəkət çox rahat və sadə şəkildədir. İşarələrlə, bu telefonumuzdakı Google Map ilə çox rahat hərəkət eləmək olur. Uşaqlar, mən rica edirəm da görüşərik də. Özünüzə yaxşı baxın, qaydanda görüşərik. Sağ olun. Sağ olun, görüşərik inşallah. Londona. Siz Liverpool, Manchester'da, hə? Görüşürüz. Axtarıram. Sizdən də. Çox sağ olun. Gördüyünüz kimi, bax, səyahətçilər bu şəkildə avtobuslara minirlər. İndi sizə göstərəcəm kənardan nə formada QR kodları var. Onları skan edir nəzarəti. Ondan sonra qəbul edir avtobusu. Bu, mən səyahət edəcəyim avtobus National Express-dir. Burada avtobusa koç deyirlər. İndi tərədə koç. Bilmirəm ki, mənim gedəcəyim yoxsa yox. Bu da National Express-dir. Rusluc stendində dayanıb deyə mən
tərəddüd edirəm. Onda bizim ki stand A olmalı idi. İndi sizinlə bir yerdə yoxlayıb soruşub deyəcəm. Avtobus düzgün avtobus imiş. Sadəcə nədənsə A standında yox, C standında dayanır. Uyğun bir yer axtarıram, arxalara doğru gedirəm. Artıq London şəhərinə daxil olduq. Gördüyünüz kimi burada yağış yağır və hava soyuqdur. Biraz soyuqdur. Avtobus şəhərin mərkəzində yerləşən Victoria stansiyasında dayanacaq. Yeri gəlmişkən deyim, avtobusda gediş qiyməti Coventry şəhərindən Londona £10 oldu mənim üçün. Əvvəlcədən Trainline application vasitəsilə almışdım. Nə qədər tez alsanız, o qədər ucuz alma imkanınız olur. Yəni, gedəcəyiniz müddətə yaxınlaşdıqca biletin qiyməti artır. Gördüyünüz yer məşhur Porsche-nin Londondakı mərkəzlərindən biridir. Artıq London şəhərinə çatdım. Deməli, əvvəlcə banka getməliyəm. Yer gəlmişkən sizə də deyim, əgər İngiltərəyə gəlmişsinizsə və bank hesabı astırmaq imkanınız varsa, dərhal astırın. Çünki çox vacib bir şeydir. Sonradan gəlişlərinizdə ev kiralamaq istəsəniz, yaşamaq üçün və qəti yaşamaq üçün yalnız bank hesabı ilə onu həyata keçirə bilərsiniz. Burada ən yaxşı banklardan biri dünyada məşhur HSBC bankıdır. Və indi bankda bir əməliyyatım var. İstəyirəm ki, 6-cı günlər bir də bağlanır banklar burada. Bağlanmamış onu həyata keçirəm. Sonra sizə maraqlı yerləri çəkib paylaşacağım. Əsasən istəyirəm, birinci gedim uşaqlıqdan bəri İngilisli kitablarında gördüyümüz Trafalgar meydanı tərəflərə, Big Ben-ə və yaxud da yaxında olan digərlərinə. Getdiyim yerlərin hamısını sizinlə də paylaşacağım. Deməli, hal-hazırda Londonun məşhur iki mərtəbəli qırmızı avtobusuna minmişəm. Baxın, bu London şəhəridir. Gəlirik. Bank məsələsini həll edə bilmədik. Çünki həmin xidmət ancaq birinci gündən 5-ci günə qədər işləyirmiş. Çox maraqlıdır burada həyat. Hər millətdən insanlar var, amma öyrəndiyimə görə əksəriyyəti buranın vətəndaşı olublar. İllər bundan əvvəl gəlib yerləşiblər buralara. Baxın, bu məşhur Big Ben, Temza çayı, Londonun Temza çayı, Big Ben. İndi bunlara hava pisdir, indi muzeyə gedirəm. Sonra gəlib daha yaxşı şəkildə yaxından çəkəcəm burada. Hələlik bunları qeydə alım. Demək, avtobusdan düşdüm. Bu da Londonun sakit küçələrindən biridir. İkinci Dünya Müharibəsinin muzeyinə doğru hərəkət edirəm. Məlumat üçün deyim, deməli, avtobuslara adi bank debit və yaxud da kredit kartlarımızla daxil ola bilirik. Elə girişdə NFC-ni yaxınlaşdırıb telefonumuzla və yaxud da kartın özünlə, Wi-Fi-li kartına daxil olub avtobuslardan istifadə edə bilirik. Enənə yaxında avtobuslarda bir düymə var, hər oturacağın yanında zil düyməsi. Çatacağımız astanovkaya az qalmış, o düyməni basırıq ki, sürücü saxlasın. Yoxsa saxlamır, yəni o astanovkada enən olmayacaqsa saxlamır. Minəndə isə avtobuslara gərək astanovkada əl qaldırasan ki, yəni mən bu nömrəli avtobusa minəcəm, o da orada saxlasın. Yoxsa yenə də minən olmasa da, düşən olmasa da saxlamır avtobus. Baxın, lavanta çiçəkləri, çox gözəl iyisi var. Burada çoxdur belə. Müzeyin qarşısındayım. Baxın, bura deməli, 2-ci Dünya Müharibəsində istifadə olunmuş nəhəng toplardan biridir. O isə muzeydir. İndi daxil olacağım içərisinə, orada da bəzi kadrları sizinlə paylaşacağım. Deməli, muzeyin içindəyəm. Belə qısa məlumat verəcəm sizə. Maraqlı olanlar internetdən yazıb daha ətraflı
YouTube-da çoxlu videolarla oxu. Baxın, məsələn, bu real bir qırıcı təyyarədir. Gətirib burada yerləşdiriblər muzeydə. Hansı ki, 2-ci Dünya müharibəsində iştirak eləmiş bir təyyarədir. Burada da balaca bir suş aparatı. Aşağıda da görsünüz də təyyarədə iştirak eləmiş digər nəqliyyat vasitələri, təchizatlar. London şəhərində gəzməyə davam edirəm. Baxın, indi gördüyünüz London aydır. Məşhur London ay. Gedirəm Big Ben istiqamətində. Oradan da Trafalgar meydanına. Maraqlı şeylər olduqca sizə məlumatlar verəcəm. Prosto indi sadəcə buradakı hərəkətliliyi, insanları, ətrafı çəkəcəm, baxın. Artıq gəlmişəm məşhur Big Ben-in yaxınlığına. İndi gördüyünüz Westminster Bridge-i, yəni Westminster körpüsünü keçib gedəcək yanına Big Ben-in. Bu da Temza çayıdır. Şəhərin ortasından keçir, özünüz görürsünüz. Bu da məşhur Big Ben. Burada dünyanın müxtəlif ölkələrindən gələn turistlər də var, insanlar da var. Hamıya maraqlıdır. Bu Londonun ən görülməli yerlərindən biri. Bu sol tərəfdə üstündə bayraq olan binada parlament binasıdır. Baxın, İngiltərə bayrağı. Artıq Westminster körpüsünün üzərindəyəm. Deməli, burada yaşayan bir dostum var, bu məlumatları o verir. Mən özüm də birinci dəfədir buradayam. Sizə maraqlı məlumatlar verəcəm. Demək, Temza çayı həm də bir marşrut xəttidir. Onun üzərində görsünüz, avtobus gəmilər var. Bunlarla eyni avtobuslar kimi kartınızı və yaxud da debit kartınızı və yaxud da telefonunuzu yaxınlaşdırıb, əgər telefonunuza bağlıdırsa Google Pay ilə, Apple Pay ilə, ödəniş eləyib hər hansı bir yerə gedə bilirsiniz. Çay haqqdan keçirsə ora gedirsiniz, müxtəlif dayanacaqlar var, orada dayanıb enə bilirsiniz. Bir də çay taksiləri də var. Baxın, bax, qabaqda görünür bəziləri. Çay taksilərindən də sifariş verib, onlardan daha sürətli hərəkət eləyə bilirsiniz. Burada kruzlar da var, gəzinti kruzları. Deyək ki, məsələn, bəziləri düşünürsünüz ki, kruzlarda gəzinti eləyək. Amma kruzda gəzinti eləmək bahadır, məsləhət deyil. Onsuz da avtobuslar çay boyu hər yerə hərəkət edirlər. Sadəcə fərq ondan ibarətdir ki, bəzi dayanacaqlarda dayanırlar. Onlarla, avtobuslarla bütün Temza boyunu gəzə bilərsiniz. Qarşıda gördüyünüz isə böyük binalar biznes mərkəzləridir. Londonun biznes mərkəzləri. Baxın, artıq gəlmişəm düz Big Ben-in yanına. Bu bir məşhur Big Ben-dir. Görürsünüz da. Baxın. Bir də burada bu istiqamət gedir Trafalgar meydanına tərəf. Biraz irəlidədir, orada gedəcəm indi. Bir də metro var. Bax, İngiltərədə metroya underground deyirlər. Düz burdadır. Underground. Yəqin ki, oxuya bilirsiniz. Baxın, yazılıbdır. Underground. Burada metrolar necədir? Metrolara da yenə bank kartı ilə, yəni adi bildiyimiz debit kredit kartlarımızla Wi-Fi-ni oxudub daxil oluruq. Və daha sonra məsafədən asılı olaraq ödəniş ödürük. Həm girəndə oxuddururuq, həm də çıxanda. Çıxanda bilir ki, deyək ki, nə qədər məsafə getmişik və həmin məsafəyə uyğunda 1 pounddan 5 poundsa, 5 pound yarıma qədər məbləğdə ödənişdir. Avtobusda isə bu 1 pound, 2 pound arasında dəyişir ödənişlər. İndi isə İngiltərənin London şəhərinin mərkəzində baş nazirinin, təzə seçilmiş baş nazirin evinin yaxınlığındayıq. Bax, görürsünüz, bax, burada insanlar hamısı topladı ki, birdən zibil atmağa gedəndə və yaxud da nəsə baş naziri görərlər. Amma ora baxır, evinin, baş nazirin evi var işləri. Buradan qapısı da görünür, baxlar görəcək. Bax, belə bir yerdir.
istəyirəm sizi hər yerlə tanış edeyim, özüm gördükcə real olaraq sizə də göstərim. Davam edirəm gəzməyə. Gördüyünüz yer məşhur Trafalgar meydanıdır, hansı ki uşaqlıqdan bəri ingilis dili dərslərində davamlı rastlaşdığımız Trafalgar meydanı. Bura İngiltərənin ən məşhur yerlərindən biridir. Bax görsünüz, ətrafda da insanlar toplaşıblar, bu meydana baxırlar. Bu Trafalgar meydanında əsasən dövlət əhəmiyyətli tədbirlər, şənliklər, belə şeylər keçirilir din müxtəlif dövrlərində. Dediyim kimi, bu məlumatların hamısını mən dostumdan alıram, o burada yaşayır. Sağ olsun, mənə köməkli eləyir öyrənməyə, gəzməyə. Və sizinlə də paylaşıram ki, siz buralara gələndə sizin üçün rahat olsun hər şey. Nəqliyyat vasitələrində özünüz görürsünüz, daha hükümət təbəli avtobuslardır. Digər taksilərdir, tanış olduğunuz London taksiləri. İnsanlar da belə, müxtəlif millətlərdən olan insanlar var. İndi isə Buckingham sarayına doğru hərəkət edirəm. Bu, irəlidə gördüyünüz Buckingham sarayıdır. Birazdan yaxınlaşıb, yaxından göstərəcəm. Bu, sol tərəfdəki isə Royal Park deyirlər. Bu da həmin saraya məxsus olan bir parkdır. İnsanlar burada gəlib, asitə vaxtlarını keçirib, istirahat edib, dincəlirlər. Çox yaşıllıqdır, meşəlikdir, gözəl bir yerdir. Deməli, artıq çatdım Birmingham sarayına. Əvvəl burada kraliçə otururdu, indi o rəhmətə gedibdi, onun yoldaşı kral Charles oturur. Birmingham sarayı da buradır, baxın. Bütün insanlar, maraqlılar gəlirlər bura, baş çəksinlər, görsünlər. Gəzdik, yorulduq, gəldik Richmond bölgəsinə. Temza çayı görürsünüz, buradan da keçir. Dostumun evi Temza çayının sahilində yerləşir. Evə doğru hərəkət edirik. Çox səfalı, möhtəşəm yerlərdir. Buranın təbiəti həqiqətən də çox zəngin. Havası çox yaxşı, hər tərəf yaşıllıq. Baxın, ətrafı çayı sizə göstərir. Görün necə gözəl yerlərdir. İnsanlar da huzurludurlar. Rahatdırlar. Müceyvə satırıq. Deməli, baxın, görün necə səliqəli, təmiz yerlərdir. Amma buranın təmizliyi dostumun dediyinə görə əsas yağışın daimi yağmağına və yuyub aparmağına görədir bütün çirkabı. Bax, Richmond ərazisində evlər belə evlərdir. Amma maşını evinin qarşısına qoymağına baxmayaraq ona da görə müəyyən qədər dövlətə ödəniş olunur. Burada şəxslərdən tutulan vergilər bizimkilərdən qat-qat çoxdur.